Hər vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində hoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərmanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. Füzuli rayonunun Balabəhmənli kənd sakini vətən müharibəsi iştirakçısı Rövşən Allahverənov bizə müraciət edib. O, evlərinə qaz, həmçinin işıq xətinin çəkilməməsinə şikayət edir. Əməkdaşımız qazi ilə görüşərək onun probleminə aydınlıq gətirməyə çalışıb. İki övlad atası olan Rövşən Allahverənov vətən müharibəsinə könüllü yollanıb. O, Şuşanın azad olunması uğrunda gedən döyüşlərdə də iştirak edib. Hazırda Füzulinin Balabəhmənli kəndində yaşayan Rövşənin bir sıra problemləri var. Bazarda fəhlə işləyərək ailəsini dolandıran qazimiz evinə qaz və işıq çəkilməməsindən şikayətçidir. İstilik olmadığı üçün əziyyət çəkən isə sözsüz ki, bu evdə böyüyən iki az yaşlıdır. Mənim iki körpəm var, bu evim soyuqdur. Müraciət eləmişəm ki, mənə işıq qaz çəkilsin soyuq olduğuna görə. Ailə odun sobası ilə evi qızdırmağa çalışır. Bu isə həm əlavə xərc, həm də böyük fiziki əziyyətdir. Evin işıqlandırılmasına gəlincə, onun da yolunu tapıblar. İşığımı müvəqqəti olaraq anam gildən çəkmişəm ki, uşaqlar qaranlıqda qalmasın. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim səsimə səs verəsiniz. Rövşənin problemlərini əlaqədar qurumlara çatdırdıq. Azərişıqdan bildirdilər ki, Rövşən Allahverənovun məsələsi ilə dərhal maraqlanıblar və öyrəniblər ki, qazimiz indiyə qədər işıq çəkilməsi ilə bağlı heç asan kommunala müraciət etməyib. Ona prosedur izah edilib və bundan sonra o deyilən ünvana gedib. Bundan sonraki mərhələ isə çətin deyil. Azəriqaz İstehsalat Birliyi də məsələyə dərhal həssas münasibət göstərib. Qurumun rəsmisini eşidək. Vətən müharibəsinin iştirakçısı olan qazimizin fərdi yaşayış evinə baxış keçirilib və yerində sənədləşmə işləri aparılıb, ümumi prosedurlar icra olunub və növbəti mərhələ üçün təqdim olunub. Bütün bu işlər görüləndən sonra, əsasən də layihə məsələlərinə diqqət ayrılandan sonra qazimizin müraciəti yerinə yetiriləcək. Ümumiyyətlə, Azərqaz İstehsalat Birliyi həm vətən müharibəsinin iştirakçısı olan döyüşçülər, qazilərimizə, eləcə də şəhid olmuş hərbiçilərimizin ailələrinin müraciətlərinə çox həssaslıqla yanaşır. Biz bunları daim diqqətdə saxlayırıq. İstər media vasitəsilə, istərsə də sosial şəbəkə üzərindən gələn müraciətlər bizim üçün hər işdən əvvəl məhz bu müraciətlərə baxılmasıdır. Və baş direktorumuz cənab Rustan Əliyev tərəfindən də bütün struktur vahidlərinə belə göstəriş olub ki, Qarabağ qaziləri və şəhid ailələrinin müraciətlərini tez bir zamanda təmin etmək üçün müvafiq addımlar atılsın. Eləcə də bu qazimizin müraciətinə yaxın vaxtlarda müsbət cavab veriləcək. Yəqin ki, bu günlərdə sizə qazimizin işıq və qazla təmin edilmiş evindən reportaj təqdim edəcəyik. İndi sizə təqdim edəcəyimiz reportajımızda Sumqayıt şəhərinin Atsız küçəsindən danışacağıq. Əməkdaşımız İlkin Abbas verilişimizə müraciət edən sakinlərlə görüşərək onların yaşadığı Atsız küçənin adlı problemləri ilə maraqlanıb. Təzə market tərəf, çörək butkasının yanı, avtoyma məntəqəsinin arxa tərəfi. Qəribə səslənsə də bu adlar Sumqayıt şəhərinin yeni salınan masivlərində yaşayan sakinlərin əraziyə nabələd insanlara verə biləcəyi istiqamət yerləridir. Söhbət Sumqayıt şəhərinin Yaşıldərə masivinin inzibati ərazisindəki yaşayış məntəqəsindən gedir. Burada yüzlərlə ev olmasına baxmayaraq küçələr hələ də atsızdır. Odur ki, mən də bura atsız küçə desəm təəccüblənməyin. Küçələrin atsız olması burada yaşayanlar və eləcə də qonaq gələnlər üçün xeyli çətinlik yaradır. Əgər ünvanı hamının adət etdiyi adlarla təsvir etməsən, xəstə üstünə gələn təcili yardım buranı çətin ki tapa. Ən yaxşı halda təcili yardım vaxtından bir neçə saat gecikmə ilə gəlir. Ən pis halda isə xəstə canını tapşırır. Yollarımız bərbat vəziyyətdə olduğu üçün skor çağırırıq, gəlib çatmır bizə. Məsəl, kanalizasiyamız belə, uşaqlarım xəstəliyə tutulur, qaynatam xəstədir. Valla,
Çatdıra bilmirik, dana yağış yağanda batır eləyir, su çırşap sunun hamısı kapıya alır. Adsız küçənin problemi bununla da bitmir. Ərazinin ikinci ən böyük problemi yolsuzluqdur. Masiv salınandan bura heç vaxt asfalt çəkilməyib. Yol ətrafı antisanitar vəziyyətdən isə heç danışmağa dəyməz. İşə gedəndə bu yolda iki ayaqqabı ilə gərək etməsən, maşruta çıxa bilməzsən. Çox pis, bərbat gündədir. İki dənə xəstəm var evdə. Mənim üçün çox çətindir. Bu yolların problemi çox çətinliklə biz maşruta gedə bilirik. Yollar çox bərbat olduğuna görə bizim uşaqlar, özümüz çox zülüm çəkirik. Ona görə zülüm çəkirik ki, təcili tibbi xidməti çağırırıq. Yolun adı olmadığına görə, küçələr bərbat olduğuna görə gəlmirlər. Ümumiyyətlə, burada yaşamaq qeyri-mümkündür. Uşaqlarımız palçığın içində, özümüz palçığın içində yaşayırıq. Çox zülüm çəkirik. Vəziyyət yay aylarında daha da dözülməz olur. Müsahiblərim dəfələrlə məsul qurumlara müraciət etsə də, problem öz həllini tapmayıb. Yay, qış mənim uşaqlarım evdədir. Çöl yüzü görmürlər. Deyir, qonşular da Allah şahid. Mənim uşağım darvazadan çölə çıxamaz, evdən çölə çıxmır. Niyə? Qoxusundan görə. Maşından aparım, maşından gətirirəm. Sumqayıt İcra Hakimiyyəti də azsız masivdə yaşayanlardan xəbərdardılar. İcra Hakimiyyətinin mətbuat katibi İvaz Qocayev mövcud problemləri aradan qaldırmaq üçün ərazidə bir çox infrastruktur layihələrinin həyata keçirildiyini bildirdi. İvaz Qocayev həmçinin qəsəbə daxilində bütün işlərin planlı şəkildə icra edildiyini də vurğuladı. Həmin problemlərin aradan qaldırılması üçün yaşayış masivində müxtəlif infrastruktur layihələri həyata keçirilir. Belə ki, layihə əsasında hazırda Yaşıldərə yaşayış masivindən keçən Acıdərə kanalı qapalı sistemə keçirilməklə yeni məcraya salınır. Beton kanalizasiya sistemi inşa edilir. Ötən il həmin yaşayış masivində 30 min kvadrat metrlik asfalt örtüyü döşənib, yeni marşrut xətti istifadəyə verilib. Həmin yaşayış masivində yol infrastrukturu ilə yanaşı hazırda işıqlandırma işləri də həyata keçirilir. Bu il ərzində də ərazidə yol infrastrukturu və digər məsələlərlə bağlı işlər mərhələli şəkildə həyata keçiriləcək. Bir məsələni də qeyd edək ki, həmin ərazi bələdiyyə mülkiyyətinə aid olduğu üçün təmizlik məsələsi vətəndaşlar tərəfindən təşkil olunmuş yerli məhəllə komitələri tərəfindən həyata keçirilir. Hər halda bu bizim adsız qəsəbəyə sonuncu gəlişimiz olmayacaq. Problem verilişi olaraq işıqlandırdığımız problemlərin mütləq şəkildə həllini çəkib sizə göstərəcəyik. Ümid edək ki, bu çəkiliş tezliklə olacaq. Martın 31-i efirə gedən verilişimizdə hamar olmayan yollarda büdürəyən könülün hekayəsindən danışmışdıq sizə. Verilişimiz efirə gedəndən sonra serebral iflicdən əziyyət çəkən 5 yaşlı qızcığazın vəziyyətinə biganə qalmayan ARS Rehabilitasiya Mərkəzi könülün müalicəsini öz üzərinə götürdü. Xatırladaq ki, könül artıq bu klinikada bir aya yaxındır ki, müalicəyə başlamışdı, amma onun ailəsinin yetərincə maddi imkanı olmadığından müalicənin yarımçıq qalması ehtimalı vardı. Biz isə Real Televiziyası olaraq bu mərhəmətli işdə körpü rolunu oynamaq istədik və beləliklə bugün verilişimizin qonağı ARS Rehabilitasiya Mərkəzinin rəhbəri Sevda xanım Mədvanı studiyamıza dəvət etmişik. Xoş gördük Sevda xanım. Salam, çox sağ olun. İlk növbədə sizə təşəkkür etmək istərdik. Sağ olun. Təklif edirəm, süjetimizə bir daha baxaq. Çünki elə tamaşaçılar hər halda var ki, süjetlə tanış deyil və könül haqqında məlumatları olsun. Sonra sizinlə studiyada söhbətimizi davam etdirək. 5 yaşlı könülün attığı hər yeni addım onu qələbəyə doğru aparır. Serebral iflicdən əziyyət çəkən qızcığazın valideynləri iddia edir ki, övladları 6 aylığında olarkən ona vurulan peyvəndin yan təsirindən sonra bu acınacaqlı hala düşüb. Ona Mingəçevir xəstəxanasında akades peyvəndi vurandan sonra uşağın vəziyyəti pisləşdi. Elə o gündən 5 ildir ki, ucu Bakıdayıq. Bakıda kirayədə qalıram. Getmədiyim Bakıda, gəzmədiyim, döymədiyim xəstəxanaların qapısı qalmayıbdır. Bütün hər yeri gəzmişəm. Düzdür, macələrlə biraz irəliləyişlərimiz oldu, effektlərimiz oldu. Uşaq serebral iflici baş beynin doğuşdan əvvəlki, doğuş zamanı və ya doğuşdan sonrakı dövrlərdə müxtəlif səbəblərdən zədələnməsi nəticəsində əmələ gələn hərəkəti və bədən posturunu zədələyən inkişaf pozğunluğudur. Belə xəstələrin sağlamlığını tam bərpa etmək olmasa da, aparılan düzgün müalicə sayəsində irəliləyişlər əldə etmək olur. Elə könülün valideynləri də ömürlərini qızlarının müalicəsinə həsr ediblər. Amma onun 5 il ərzində müxtəlif tibbi müəssisələrdə müalicə almasına baxmayaraq, təəssüf ki, istənilən nəticə əldə olunmayıb. Bir neçə klinikaya müraciət edən ana, xərclədiyi böyük məbləğdə pulların müqabilində qızının sağlamlığında irəliləyiş müşahidə etməyib.
Amma ana olmaq, həyatını bütövlükdə övladına həsr etmək və möcüzələrə inanmaq deməkdir. Yeni klinikada bir aya yaxın aparılan müalicə nəticəsində könülün düz 5 ildən sonra sağ əlinin barmaqları açılıb və o hətta ayaq üstə dayana bilib. Təəssüf ki, klinikada müalicə kifayət qədər baha olduğundan onlar onu davam etdirə bilmirlər. Hətta könülün atasının şəhid ailəsinin üzvü olmasına baxmayaraq, bununla bağlı heç bir güzəş nəzərdə tutulmayıb. İrəliləyişləri deyir ki, ola bilər bir il ərzində. Bir il ərzində davamlı aparıb gətirsəm, irəliləyişləri çox olacaqdır. Yəni, çox aktiv uşaqdır, beyin yerindədir, əqli yerindədir, şuur yerindədir, sadəcə aşağı ətrafların iflicidir. Hərəkət etməkdə və bədənin müqavimətini saxlamaqda çətinlik çəkən könülün görmə-eşitmə problemi yoxdur. O, həmçinin ətrafda baş verənləri dərk edir və reaksiyasını da bildirir. Hətta şeirlərdə öyrənir. Evə gələsən, məlisə, yara, yara, məskimsə. Sevda xanım, bildiyim qədər hətta birinci kurs yanı sizə müraciət etdikdə siz artıq öz xeyirxahlığınızı göstərərək onlara təklif etmişsiniz ki, birinci kurs ödənişsiz olsun və nəticə olsa artıq onlar sonradan ya ödəniş etməliydilər, ya da sağollaşıb getməliydilər hər halda. Haqlı dediniz, biz xanım gələndən sonra, anası könüllünün anası bizə yaxınlaşandan sonra biz elə qərara gəldik ki, daha doğrusu mən elə qərara gəldim ki, bu valideyni, yəni bu qədər ümitsiz bir valideyni geri göndərməyək. Çünki qeyd elədiyim kimi, bunların hamısı o qədər problemlər yaşayırlar ki, o qədər həssaslar ki, bunlar psixoloji sarsıntı keçirlər bunların valideyni. Və mən ora gələn qapını belə açan bu yəni psixoloji durumla anasını geri qaytara bilməzdim. Ona görə də yəni təklif elədim ki, birinci kursu biz sizi qəbul edirik. Heç bir ücret qəbul eləmədən, yəni ki, siz 20-20 gələcəksiniz tədavimizə və nəticə, artıq sonra nəticəni siz özünüz qərar qəbul edəcəksiniz. Gələcəksiniz, yoxsa gəlməyəcəksiniz. Və siz sonradan bizimlə əlaqə saxladınız və biz də qərara gəldik ki, könülün tədavisini sonuna qədər davam elətdirək. Təşəkkür edirəm. Sağ olun. Həm könülün valideynləri tərəfindən, həm də biz tərəfdən. Ümumiyyətlə, könülün müalicəsi və könül kimi uşaqların müalicəsi nədən ibarətdir? Sizin klinika onlara nə təklif edir? Müalicə nəyin əsasında qurulur? Bu klinika açılışı çox qəribədir, çünki mən özüm problemlə rastlaşmışdım və klinikaya, terapiyaya gedəndə, fizik tədavisinə gedəndə özüm orada bu uşaqlarla rastlaşdım və doğrudan da mən bu uşaqlara çox-çox belə bir neçə gün, hətta deyim ki, ağladım neçə gün. Bunların hamısının talihləri doğrudan da çox acınacaqlıdır. Bu cəmiyyətin problemidir, bu bizim problemimizdir. Və mən gördüm ki, doğrudan da bunlara yanaşma düzgün deyil. Və bunları nəzərə alaraq, iş adamı olaraq bir qərara gəldim ki, bir klinika açam, fizioterapiya mərkəzi, reabilitasiya mərkəzi və sırf olaraq bunu serebral iflicli uşaqların üzərində qurum. Və doğrudan da 8 ayda, yəni ki, açıqında mən səhiyyə üzrə, deyək ki, o qədər bilgili deyildim. Amma 8 ay üzrə mən araşdırmalar aparmışam bütün, deyək ki, Türkiyə ilə, Rusiya ilə, Ukrayna ilə və bir neçə xarici ölkələrlə. Və çox güclü mütəxəssislər yığmışam. Türkiyədən bizim güclü mütəxəssisimiz gəlib, Amerikadan bizim mütəxəssisimiz var, yerli mütəxəssislərimiz var. Və bunların hamısını araşdırma nəticəsində görmüşəm ki, doğrudan da biz bu valideynləri də marifləndirməliyik və bu uşaqların üzərində cəmiyyətdə çox işlər görməliyik. Çünki hər kəs bilməlidir ki, bu uşaqlar gəlir mənbəyi deyirlər. Çünki bu uşaqların gəlir mənbəyi kimi istifadə edirlər. Düzdür, məsələn, elə könülün valideynləri də sizdən öncə bir neçə tibbi müəssisəyə müraciət ediblər. Hətta yetərincə də ora maddi vəsaitlər qeyd etdirir, amma nəticəsi olmuyor. Ümumiyyətlə, valideynlər necə bilərlər ki, həmin o klinika bunlar üçün uyğun olacaq və onlar nəticəni əldə edəcəklər ya yox? Hansı bir etap var ki, orada stop deməlidir valideyn özünə ki, nəticə yoxdur? Bu, çox sağ olun ki, verilişinizə dəvət eləmişsiniz. Doğrudan da mən çox istəyərdim ki, sizin kimi verilişlər daha çox olsun, geniş məlumatlar verilsin valideynlərə. Çünki bu mariflənmə
üzərində bu problemlər valideynlərin də problemləri azara bilər. Bunlar çox həssas valideynlər olduğu üçün bunlara dağda bir çoban belə desə ki, sizin hansısa ot sizin uşağınız üçün əlacıdır, inanın ki evlərini satıb verirlər. Hər şeylərini satıb verirlər. Evlatdır. Mən yəni siz könül onların bir dənəsidir. Bəlkə könüldən də acınacaqlı mən sizi ona görə dəvət elədim. Bəli, elə bir hekayələri var ki, inanın ki filmlər ona azdır. Çəkiləcək filmlər, nə bilim, heç, yəni ki, nə kitablar yetər, nə bir şeylər yetər. Bir dənə valideyn, siz təsəvvür edin ki, Göranboydan gəlir, dəvət edirlər mənə, Göranboydan gəlir. Səhər saat 6-da yol çıxıb, 4 saat yarım yol gəlir, sonra gəlir tədavi keçib, sonra da geri qayıtmalıydı. Və 22 gün ərzində siz təsəvvür edin ki, bu indi qəribədir, 525 manat taksiyə verəcəkdir. Gəlib discount, bizim qiymət özünüz də görünüz ki, bizim qiymət çox fərqlidir. 21 gün üçün Azərbaycanda demək olar ki, nəinki Azərbaycanda dünyanın harasına gedirsinizsə gedin, bizim klinika kimi, yəni ki, özünüz də gördünüz bugün, yəni yanaşmanı da görürüz, adi qapıdan qarşılayan xadiməyə kimi, yığışdıran kimi, hamı fərqli olaraq yanaşır. Yəni, hamı yanaşır ki, bu bizim evlatlarımızdır. Çünki bu cəmiyyətli evlatlardır. Əslində elə də hər bir yerdə olmalıdır. Bəli. Belə bir yükü üzərinə götürən istər olsun o həkim. İndi siz təsəvvür edin ki, o xanım necə nəzərdə tutub ki, 8 saat gündə yol gedib gələcəkdir. Siz təsəvvür edin, 8 saat yol gedib gələcək, bir də 2 saat, 2 saat yarım tədavidə vaxt keçirəcəkdir. 21 gün. Siz övladına bəli, siz bunları necə geri qaytara bilərsiniz və bunların doğrudan da nə tər olursa olsun, nə qədər çətin də olursa olsun, yəni ki, bu bir insaniyyətlikdir. Yəni, bu mənim deyil, bu hamımızın borcumuzdur. Bizim millət kimi gözəl bir millət yoxdur. Amma çox təəssüf ki, son zamanlar müəyyən bir problemlərlə rastlaşırıq və biz insaniyyətliyimizi unuturuq. Mən üzümü tuturam hər kəsə, yəni bu proqramdan həkimlərə, bütün deyək ki, nə bilim, yəni iş adamlarına, gəlin bunlara kömək eləyək. Gəlin bu belə valideynləri istifadə eləməyək öz oyunlarımız üçün. Vicdanlı yanaşaq. Vicdanlı, çox vicdanlı yanaşaq. Və bu valideynlərin, siz bayaq qeyd elədiyiniz kimi, biz çox istəyirik ki, marifləndirək. Və bunun üçün biz proqramlar hazırlayırıq. Ücrətsiz bir proqramlar ki, bu valideynlər seçə bilsinlər, hara getsinlər və nəyə görə getsinlər. Yoxsa kimlərsə söz verirlər, müəyyən nə bilim hansısa iynələr, nə bilim nələr, nələr gedirlər, tədavi keçmirlər. Yaxud kimsə gəlir bunlara, deyir ki, biz sizə ucuz eləyəcək, nəyəcək, evlərində gəlirlər, bunlara tədavi keçirlər, hansılarısa doktorun müayinəsi olmadan, bir şey eləmədən. Yəni, fizik tədavisi odur ki, doktorun müayinəsindən sonra bu yazılmalıdır. Hansı prosedurlar olmalıdır. Amma çox təəssüf ki, Azərbaycanda, yəni ki, son zamanlar bu artıq dəbəki çevrilib. Fizik tədavisi, evdə fizik tədavisi görmək. İdman müəllimi, biri gəlir, soruşursunuz ki, valideyni deyir ki, mən buradakından başqa evə də tədavi qutarandan sonra evə də idman müəllimi dəvət edirəm. İdman müəllimi, yəni ki, adi bir şeydir, idman müəllimi məşğul olur mənim uşağımdan. Eyni ilə də masaj tərəfdə. Məsələn, bir çox valideynlər soruşmur ki, həmin o insan evə gələn idman eləyir və yaxud da masaj prosedurları keçir. Onun yetərincə buna haqqı varmı, birliyi varmı? Yetərincə xeyir yoxdur. Yetərincə deyil, yoxdur. Çünki biz marifləndirmə deyəndə biz sırf olaraq bunların hamısını qeyd eləmək istəyirik ki, valideynləri başa salmaq istəyirik ki, bu bir kamp kimi bir şeydir. Yəni, o vaxtlar deyirlər lager, bizdə deyəsən düşərcə kimi deyirlər də. Yəni ki, 21 gün gəlir, burada həkimlərin nəzarəti altında məktəb kimi deyək ki, məktəbə gəlirlər, 21 dərs keçirlər, imtihan verirlər, sonra isə gedirlər onu davam elətdirirlər. Amma həmin uşağa uşaq fərqli-fərqli müəllimlərdən dərs alarsa, özünüz də bilirsiniz ki, bu uşaqlarda biraz beyin problemləri var, hasarları var. Yəni ki, o uşaqda irəliləyiş daha gec olur. Yəni ki, bu uşaqlar gəlirlər, 21 gün tədavisini alırlar, sonra valideynlər özləri onlarla məşğul olmalılar. Yəni, 24 saatin 2 saatini, 3 saatini bizimlə keçirlər, öbürsü saatlarını valideynlərinə olurlar və valideynlər çox aktiv uşaqlarla hərəkət eləməlidirlər. Hər bir uşağın həssas yerləri var. O həssas nöqtəni tapmalıdırlar.
Sevdə xanım, buyurun. Ümumiyyətlə sizin rehabilitasiya mərkəzində müxtəlif otaqlar biz gördük, bəli. Müxtəlif otaqlarla tanış olduq. Nə təklif olunur və orada aparatlar var, hansılar ki, valideynlər məhz o aparatlardan razılıq elədilər. Haradan əldə etmişsiniz onları, o aparatlar nə üçündür, həmin o uşaqların rehabilitasiya prosesində hansı rolu oynayırlar? Bizdə demək olar ki, yəni, bütün müasir aparatlar, avadanlıqların hamısı var, biz hamısını təchiz eləmişik klinikada. Klinika doğrudan da Azərbaycanda, indi özünüz də gördünüz ki, yəni fizik tədavisi üçün hər şey, hər bir deyək ki, şəraitə malikdir. Yəni aparatların özləri hamısı çəkən aparatlardır, Bitel şirkətinin burada satış distributoru var. Onlardan hamısını əldə eləmişik, doğrudan da çox son model aparatlardır. Yəni aparatlardan başqa bir də bütün dünyada bu saat aktiv terapi də keçirilir, hansı ki Azərbaycanda keçirilmir, o pasiv terapiyadan istifadə edirlər. Amma aktiv idmanlar olunmalıdır bu uşaqlara, çünki aktiv idman olunanda demək ki, tədavi iki dəfə çox effekt verir. Klinikada hər bir tədavi var, fizik terapiyası üçün, fizik tədavisi üçün hər bir xəstəliyin yəni ki, tədavisi var. Bizdə VIP otaqlar da var, özünüz gördüyünüz kimi, yeni müasir avadanlıqlar da var. Bizdə Amerika, yəni idmançılar da həmçinin dəvət olunur, idmançılar da, xarici vətəndaşlar da. Hər bir loqopedlər də hətta fəaliyyət bizdə loqopedlər də var. Bütün hamısını yəni ki, bu uşaqlar yaxud böyüklər fizik tədavisindən bağlı olan hər hansı bir sorunları, problemləri varsa bizim klinika müraciət edə bilərlər. Mütəxəssislər onları müayinədən keçirib, sonra da özləri də siz gördüyünüz kimi yəni ki, hər şey nəticə. Biz mən həmişə dediyim kimi hər şey nəticəyə bağlıdır. Biz nəticə ilə insanların qarşısına çıxırıq və çox istəyirik ki, bu nəticələr çox olsun və 100% nəticə eləyək. Uğurlar diləyirəm sizə belə bir məsuliyyətli işdə. Çox sağ olun. Çox sağ olun ki, sağ olun, verilmiş sizə dəvət elədiyiniz üçün çox təşəkkür edirəm. Siz sağ olun ki, gəldiniz və belə bir xeyirxah bir işə addım atdınız. Təşəkkür edirəm, sağ olun, Allah razı olsun. Sağ olun, sağ olun. Əgər qəlbinizdə yaxşılıq naminə körpü olmaq hissi varsa, mütləq bu körpü rolunu oynayın. Bircə körpü. Bununla həm özünüzə, həm də başqasına yaxşılıq etmiş olacaqsınız. Bu həftəlik işimizi yekunlaşdırırıq. Növbəti dəfə görüşənə dək sağ olun, salamat qalın.